şehid aileleri, İgid gazilerimiz, müzeffer ordumuzun galip əskərləri. Tədbirimizə başlamamışdan öncə gəlin birlikdə 44 günlük 2-ci Qarabağ müharibəsində eləcə də vətənimizin ərazi bütövlüyünü qoruyarkən şirin canlarını fəda etmiş igid oğul və qızlarımızın əziz xatirəsini yad edib onların ruhları qarşısında bir dəqiqəlik sükut edir. Allah cəmi şəhidlərimizə rəhmət edəsin. Azərbaycan dövlət himni səsləndirilir. Hakimiyyəti aparatının başçısı Cənab Rəşad Tağıyevin adından Kür qəsəbə icra nümayəndəliyi və bələdiyyə rəhbərliyi Kür qəsəbə mənzil təmir istismar sahəsi Kür qəsəbə mədəniyyət evi təhsil və səhiyyə kollektivləri adından və digər təşkilatlar adından ürəkdən təbrik edirik Sizlərə azad və xoşbəxt vətənimizdə Bayram dolu günlər yaşamağı arzulayırıq və tədbirimizin ilk musiqi tövbəsini sizə balaca Nurayımızın ifasında təqdim edirik. Azərbaycan mahnısı.